her vaktiniz hayır olsun. Bugün ayın 11'i. Bugün çok güzel bir gündü. Hatta ben de bir Balaca Belediye öz stilimden ayrılıp idman stilinde geldim. Neden? Çünkü biz ahı içte, dahilen, biyoloji yaşımızdan asılı olmayarak içimizde özümüzü bir hele genç hissedirik, hele daha yaşımızdan aşağı hissedirik. Yoksa belki bir menem bile hisseden. Mən elə gəl ki, mən tək deyiləm. Bugün, oktyabrın 11-i, qızlar günüdür. Beynəlxalq qızlar günüdür. Kimin qızı var? Hamısını təbrik edirəm. Kimin oğlu var? Zaten həmən evləndirsin ki, qızlar olsun. Onları da təbrik edirəm. Bugün nədən qızlar günüdür? Çox söz-söhbətlər gedirdi bu arada. Bugün qızlarımızı bir daha xatırladaq ki, onların hüquqları qorunmalıdır. Onlar da oğlanlar kimi o gender bərabərliyi məsələsi var da, bu qorunub saxlanmalıdır. Onlar da hər bir vətəndaş kimi, həmən məktəbi bitirən kimi ərə verilməməlidir. Onlar da təhsil almalıdır, onlar da oxumalıdır, onlar da öz ayaqları üzərində qalmalıdır. Hər zaman mən xanımlarımızın, qızlarımızın yaşından asılı olmayaraq hər kəsin arxasında durmuşam və bundan sonra da duracam. Onların hüquqlarını da bacardığım qədər təbii ki, qorumağa çalışacam. Bəli, bəli. Bu dünyada xoşbəxt yaşasın bütün qızlarımız. Mən dedim axı əvvəldə ki, kimin qızı var, təbrik edirəm. Kimin qızı yoxdur, oğlu varsa, həmən evləndirsin ki, bir qız anası da olsun. Mən də elə bu yaxınlarda bir qız anası olmuşam bu arada. Çünki oğlum nişanlandı və burada mən öz qızım, bəlkə də öz qızım olsaydı o qədər sevməzdim. Öz qızım olan Nazənini təbrik edirəm. Nazlı Nazənim, mən sənin də bayramını təbrik edirəm və elə bu ad altında bütün Azərbaycanda olan nə ki qızlarımız var, hamısını təbrik edirəm. Və bugün elə bəlkə də buna görə mövzumuz bura daha yaxındır. Ona görə buradan başladım. Təbii ki, ilk olaraq mən baş sponsorumuz haqqında danışmaq istəyirəm. Baş sponsorumuzdan danışdığımız zaman... Artıq bilirsiniz, S Estetik Klinikası, bu da gözəllikdir. Gözəlliklə yaraşı sağlamlıqdır. Çünki hər bir sağlamlıq gözəllik tələb edir və gözəllik də sağlamlıq. Bunlar ayrılmazdır. Və bu klinikada hər kəs peşəkardır. Bura peşəkar olmayan adi sertifikatla bir kimsə işə götürülə bilməz. Və burada nələr yoxdur ki? Burada stomatoloji mərkəz var. Hansı ki, istənilən bir... Formada sizin problemləriniz ortadan qaldırılacaq. Biz gülüşü sevirik. Əgər gülüşü seviriksə, demək, bizim gülüş üçün dişlərimiz gözəl olmalıdır. Burada kosmetoloji mərkəz var və bu kosmetoloji mərkəzdə saçın tökülməyi, dərilərin qulluğu və digər klinikalardan fərqli olaraq burada əgər əldə, ayaqda göbələk varsa bir-iki prosedura, Həmən ortadan qaldırılır. Hansısa böyük bir müayinələr ehtiyac yoxdur, böyük bir uzun-uzadı, belə deyək, hansısa kremlər çəkmək ehtiyac yoxdur. Bir dənə ora getsəz, artıq görəcəksiniz ki, həmən bu kökündən kəsildi. Və təbii ki, bütün bunlar üçün də nə etmək lazımdır? Yasamala getmək lazımdır. Yasamalda Abbas Mirzə Şərifzadə 423 və... Təbii ki, və oranın telefon nömrəsində, əlaqə nömrəsində mən qeyd eləmək istəyirəm sizə. Bu da, deməli, əgər mən tapsam onun nömrəsini də həmən söyləyəcəm, amma söyləmək istəyirəm. Söyləsəm 051-503-4141. Mən bunu gərək yaddaşıma saxlayam. Çünki, inşallah, növbəti həftədən mən özüm də... Həm dişlərim üçün, həm kosmetoloji qulluq üçün məhz bu klinikaya gedəcəm və sizin də hər birinizi dəvət eləmək istəyirəm ora. Və buranın kökündə, əzəlində, bu klinikanın yaranmasında gözəl bir xanım var. Özü də peşəkar bir həkimdir. Və mən məhz həmin həkimlə başlamaq istəyirəm proqramımıza. Beləliklə, mən doktor Sevinç Məmmədzadəni dəvət eləmək istəyirəm.
Gəlin, buyurun, gözəl doktorumuz. Deyirlər ki, əgər stomatologa gedirsənsə, ilk öncə doktorun öz dişlərinə bax. Xoş gəlmisiniz. Sağ olun. Necəsiz? Sağ olun. Çox sağ olun dəvət elədiyiniz üçün. Mövzu da çox gözəl mövzudur. Bəli. Qızlarımız, mənim də bir qızım var. Ay, Allah bütün qızları saxlasın. Mən nənəm həmişə deyirdi ki, qızı olmayan anam sonsuz sayılır. Saygı xanım. Amma da sizin qızınız var da. Hə, artıq Nazənin. Var. Bəli, artıq var. Qızınız var, yəni qız övladı çox gözəldir. Ümumiyyətlə, qadınlarımız bu aralar çox dəhşətli bilirsiniz də, hadisələr olur. Bakıda, Türkiyədə qadınlara qarşı. Bəli, elə məhz bəlkə bugün ona görədir ki, bir daha xatırladaq ki, xanımlarımıza xanım olaraq müraciət etmək lazımdır. Eynən, yəni, mən də bir xanım olaraqdan hazır əlimə şans düşüb demək istəyirəm ki, qızlarımıza, siz bayaq vurguladınız, sizin sözünüzün üzərindən olsa söz demək olmur, amma mən valideynlərə müraciət eləmək istəyirəm ki, qız övladlarınıza ən azından bacardığınız qədər heç olmasa bir evi olsun, həqiqətən bir ev. Çünki həyatda hər şey ola bilər. İstəmədiyi yerdə qalmaq məcburiyyətində qalmasın. Yəni, istədiyi an əziyyət görürsə, hər bir şey, qapalı qaplar arxasında elə şeylər olur ki, heç kim bilmir. Məsələn, o tacizə, o pis münasibətə dözməyib, getmək bir yer olsun. Mən də heç başqa bir şey deyirəm, qapılarını bağlamasınlar. Mən deyirəm ki, oğlanlar yenə hardasa işləyə bilir filan. Yəni ki, oğlan üçün, kişi üçün heç bir iş belə deyək də şey deyil. Yəni ki, ay mən bura gedə bilmərəm filan edə bilmərəm. Amma qadın üçün, xanım üçün, qızlar üçün ona görə mütləq formada təhsil lazımdır. Eynən, təhsil, birinci təhsil. Nəsə bir şey, heç olmasın, amma nəsə olarsa öz ayaqları üzərində durur, övladlarını da bu cəmiyyətə yararlı bir övlad kimi yetişdirə bilsinlər. Müqayisədə, bu şərq ölkələr arasında müqayisədə Azərbaycan o barədə mənə elə gəlir ki, inkişaf eləyib və hamı qızlarını oxutmağa çalışır. Əksər halda. Və reklamlar. Ürəyim sözünə baxmır nə vaxtdır Yolların yoluma çıxmır nə vaxtdır Könlümə məhəbbət axmır nə vaxtdır Ya görüşdük, ya tək qaldın bilinməz Bu həsrətdir, asan bilir tükənməz Məndən qaçmağının səbəbi nədir?
yarimin elasın senin. Bir gelişine mühtacam sevgilim, dön artık ömrüm. Bravo Nadir Bayramlı. Teşekkür Buyurun Nadir müellim, eyleşin. Hoş gelmişsiniz. Ben çoktan da sizi görmürüm. Necesiz? Yaxşı, siz necesiz Saygı Hanım? Teşekkür Ama ederim. Biz sizi görürük. Her zaman da izleyirik. Teşekkürler. Çünkü hem bir hanım kimi, hem de bir maraqlı bir aparıcı kimi, doğrudan da değer verdiğimiz bir Teşekkür sənat adamısınız demek olar ki. Çok sağ olun bu hoş sözlere göre. Ah, bir dəfə bir numeroloq mənə dedi ki, sənin hesablamalarına görə nə qədər sən tərifləncəksənsə, o qədər daha çox auran genişlənəcək və ətrafdakılara daha çox pozitiv aura ötürəcəksən. Dedim, ah, nə gözəl, tərifləyin məni. Tərifləyin məni, bundan sizə də pay düşür. Teşekkür ederim əzizim bu xoş sözlərə görə. Teşekkür ederim. Minnətdaram. Olanı deyəndə yani lap yerinə düşür. Əslində sizdə yani o keyfiyyətlər var. Həm danışıq tərziniz, belə götürəndə səsinizin tembiri. Bu da çox önəmli. Əslində çox fikir vermirlər belə bir şeylərə. Aparıcıların özünə məxsus səs tembiri olmalıdır. Bəli. Həmən danışan kimdir? Saygı xanım. Ses tembrinden daha Biliriz. Çok tez bilinir. Böyle bir şey. Teşekkür ederim. Çünkü müğənnilərə də aiddir, əlbəttə. Bir belə deyək də incəsənət xadimindən, bir musiqiçidən, bir müğənnidən səslə, duyumla çalışan bir insandan bunu eşitmək çox xoşdur. Və növbəti bir qonağımı da dəvət eləmək istəyirəm. Bizim kökümüz hardan gəlir? Sazdan gəlir, muğamdan gəlir. Ona görə də bu sahəyə biz daha çox diqqət yetiririk. Bu sahəni belə deyək, üfləyə-üfləyə saxlayırıq, qoruyuruq və qorumalıyıq da. Ona görə də indi növbəti qonağımı dəvət eləmək istəyirəm. Aşıq Kəmalə Qubadlı. Bəli, buyurun Kəmalə xanım, hoş gəlmiş. Thank you.
Teşekkürler. Buyurun, buyurun, eyleşin. Hoş gelmişsiniz Kemal Hanım. Kemal Hanım, siz belediye Aşıklar Birliği'nin üzvüsünüz. Özünüz de ders deyirsiniz, müəlliməsiniz. Ama sizin de kız evladınız var. Bugün sizin de bayramınızdır. Ve ben verilişin evvelinde dedim ki, yani sizi təqdimatında daha doğrusu qeyd elədim ki, bizim kökümüz olan sazına, muğama mütləq dəyər verməliyik, qorumalıyıq. Siz saz ustası ama kızınız xanəndə. Mən ilk öncə hər birinizi salamlayıram. Deyir, salam əziz kəlmədir, salam təmiz kəlmədir. Salam sözü insanların dilinə Allahdan, peyğəmbərlərdən gəlmədir. Ona görə də hər birinizi salamlayıram. Hər günləriniz bax belə sazlı sözlü olsun. Qız balalarımızı da təbrik edirəm. Allah bəxtlərini gözəl yazsın inşallah. Amin. Deyərdim ki... Salınızı unutdum. Yani bizdə sizin evdə həm saz... Həm xanəndə, yəni hamısı birləşib. Hansı ki, bizim hər birimiz onları qorumalıyıq. Bəli, həqiqətən də elədir. Yəni bizim, belə deyərdim ki, bölgə elə bir bölgədir ki, yəni Qubadlı, üzr istəyirəm böyüklərdən də, yoldaşım da Ağdamlı olduğuna görə, istər-istəməz səs var. Ona görə də qızımın çox böyük həvəsi olduğuna görə, mən onu deyərdim ki, öz arzusuna çatmaqdan ötürü ona dəstək oldum. Və sağ olsunlar ustadları da, müəllimləri də öz biliklərini mənim qızıma... Bəs nəcə aşıq sənətində sizi davam etdirmədi? Siz ona daha böyük dəstək ola bilərdiniz. Özü saz ifadə edə bilir, amma ki, ən çox da həvəsi xanəndəliyədir. Hə, o yüzden. Bəli. Məsələn, bizdə deyirlər ki, əgər məsələn, müğənni deyir ki, mən o qədər bu yollardan, çətin yollardan keçdim, o qədər mən əziyyət çəkirəm, müğənni kimi irəliyə getmək, gecə-gündüz çalışmaq. Mən istəmirəm mənim övladım müğənni olsun. Həqiqətən də mən də istəmədim. Çünki bu sənət çox ağır bir sənətdir. İstər-istəməz, mən istədim, istədim ki, belə deyim ki, onu bu arzusundan yayındıram. Ancaq gördüm ki, yox, yəni bunun qanındadır. Bunun, yəni heç bir uşağı da, belə deyim ki, məcbur eləmək olmaz ki, sən mütləq həkim olmalısan, mütləq müəllim olmalısan. Uşağın həvəsi haradısa, yəni orada, belə deyim ki, dəstək olmaq lazımdır. Həkim demişkən, Sevinç xanım, siz necə övladınızı, belə deyək də, artıq belə, biraz belə o baxımdan təbliğ edirsinizmi ki, sən də həkim ol? Çünki mən bildiyim qədərlə, sizin yoldaşınız da stomatoloqdur, o da həkimdir. Bəli. İkimiz də həkimi, o cərrahdır, mən terapevtəm, stomatologiyada bilirsiniz, bölümlər var. İstərdim əlbəttə ki, çünki övladlarıma daha rahat olacaq, daha asan olar, yol göstərərik, bizə çətin idi, bizə yol göstərən yox idi. Amma məcbur da eləmirəm, çünki indi bilirsiniz, müasir analar, atalar biraz fərqlidir. Biz tutmaq istəyirik ki, görəsən uşağın bacarığı nəyədir, nəyədən daha çox. Mən düşünürəm ki, insan zövq aldığı işi görməlidir. İşdən ki, işi ki sevmədin, zövq almadın, ondan birincisi həm irəliyə bilmirsən və ikinci də ki, yorulursan, yorulduğun üçün də istədiyimiz o pul, para, o da gəlmir. Nə qədər çox zövq alırsan, o qədər də çox gəlir, verir Allah həqiqətən. Doğru mu Nadir Məlim? Doktor da doğru söylüyor. Yani Kemal Hanım'la fikirlerine razıyım. Aslında serbest bırakmak lazım. Necə? İzlemek lazım. Ki görev bu uşaqda ne var? Özün bir göstersin. Oğlum, kızım, neye həvəsin var? Ne istiyorsan? Söhbət esnasında aile ve her zaman bu söhbət. Yox elə mən istəyirəm oğlum bu sənətin ardınıza geçsin. Bu olmaz. Bizim ailem musiqiçi ailəsi olub. Atam musiqiçiydi. Mən heç bir də gördüm ki, artıq mən musiqin içindəyim. Yəni sizin qardaşınız da zaten elə musiqidədir. O da musiqi. Babam mənim xanəndə olub. Böyük Vətən müharibəsində həlak olub. Əmilərim. Hələ bir qohumumuz da elə burdadır. Elvin Səyyədə olub. Hə, dəvət edəcək. O da nəslinin davamçılarındandır. Yəni belə. Yəni bu iş elədir ki, məcburiyyətdən uzaq olmaq lazım. Kimi sən məcbur eləyərsən, əslində, Sayqa xanım, cəmiyyət üçün zərərli bir insan yetişdirmiş olarsın. Çünki o peşənin sahibi deyilsə, o gedər həmən sahədə də nəsə uğursuz olar, stres keçirər, hansısa bir sarsıntılar yaşayırlar, deyir doktor, görsə zərərli olur. Yəni, insan cəmiyyət üçün zərərli olabilir. Ona görə də sərbəst və izləmək.
Boşda bırakma olmaz. Siz ailədə necə qərar verdiniz? Deməli, mənim iki oğlum bir kızım var, üzr istəyirəm. Yəni, oğlum, kiçik oğlum, böyük oğlum piyanoçudur, musiqiçidir. Yəni, belə indi də aranjman belə studiyaçılarla məşğuldur. İman özü də doğrudan da yaxşı klassik əsərlər, musiqilər, caz falan. Amma mən ona demişdim, yəni bu işdə qazancazdır belə. O da dedi, yox, mütləq mən bu sahəni seçmişəm. Mustafa Zadə, bu canın. Dedim, tamam, sən sərbəstsən. Bil, özün bilən yaxşı. Belə. Amma kiçik oğlum, onun səsi də vardı, Şəmsi. Amma nə idi? Girdi bu işin içinə, dedi ki, ata, bu çox çətin işdir, məsuliyyətli işdir, mən bu işdən uzağam. Etmə, eləmə, çox da üstünə getmədim. Yaxşı da səs təmiri də vardı, yaxşı da oxuya bilirdi. İrəlləyiş vardı, görünüş vardı, səhniyə yaraşan. Nəsə, dedi, yox, mən bu işdən uzağam. Bəs qızınız? Qızım amma oxuyur, Allah'a şükürlər olsun. Yəni, ali təhsillidir, demək olar ki, universiteti də, beynəlxalq universiteti bitirib artıq. Bakı dövləti bitirdi. Yəni, öz arzularının ardıyacaq ki. Hə, dil öyrənib, yəni, inanıram ki, yaxşı peşəsinin sahibi olacaq. Gələdi Sayxan, qızıma keçəndə necə səs tonu dəyişdi. Bir də uzun uzadı daha çox. Bu iş incə məsələ. Bəli, həqiqətən də, məsələ, mən də fikir verirəm, bir də görürsünüz ki, oğuldan danışırdı. Oğlum belə-belə, qıza söz gəlində bir, qızım artıq tamamilə dəyişir. Tamam dəyişdi. Qız ailədə bir başqadır. Qız ailədə mütləq lazım. Yəni, mən bu sözü deymişəm Efrədə, bəlkə təkrar olacaq, amma mənim nə qədər ki, qız evladım yox idi. Sonradan ki, qız evladım oldu, anladım ki, mən sən demə haradasa yetim imişəm. Nə bilim, bəlkə də yarı canım yoxmuş kimi belə bir şey. Qızım olandan sonra tam hiss elədim tam ki, həyatda bir gözəllik var, bir yaraşıq var, elimizdə bir işıq var, bir nur var, belə bir şey. Əlbəttə, bir bütünlük var. İnsan bütünləşir. Allah, ona görə şair deyir ki, nə yaxşı dedim qızımız oldu. Deyir, çətin görünmürdüm mənə bu qədər, qız atası olmaq nə çətin imiş. İndi durub gözlərimə dədə gəl, qız atası olmaq nə çətin imiş. Elçilər qapını döyəndə bildim, anası boynunu əyəndə bildim. Akişi, bir bəri gəl, deyəndə bildim, qız atası olmaq nə çətin imiş. Hələ tamam deyil 20 yaşı, böyük söz sahibi olub, böyük qardaşı. Oğlan atasının bəxtəvər başı, qız atası olmaq nə çətin imiş. Həqiqətən də qız atası, anası olmaq həqiqətən də çətin imiş. Allah hər iki, bəli, həqiqətən də, Allah bəxtlərini gözəl yasın inşallah. Mən böyük qızım da, üzr istəyirəm, yəni onu yəni öz sahəsinə üzrə buraxdım, yəni öz arzusuna buraxdım ki, yəni özün hansı sahəni istəyirsən, özü də həkimliyi seçdi. Hal-hazırda da qızım, böyük qızım Atatürk Universitetinin ikinci kurs tələbəsidir, tibbin idarəçiliyi fakültəsində oxuyur. Kamal xan, bir də belə sual vermək istəyirəm, neçə yaşında ailə qurmuşsunuz? Mən 27 yaşında ailə qurmuşam, üzr istəyirəm böyüklərdən. Çünki indi qızınızı da dəvət edəcəm, elə bil ki, belə iki bacıdırlar. Yəni, maşallah, həqiqətən maşallah, gözüm yoxdur. Zəhmət olmasa o sazı qoyardınız bu masanın üzərinə, sizə də rahat olardı, mən çox istəyərdim, sizə də rahat olsun. Və mən çox istəyirəm ki, elə buradan əvvəla bizim indi hal-hazırda orada rejissorumuzu bir mesajı vardı, mesajı çatdırmaq istəyirəm. Səmranı təbrik eləmək istəyirəm, o da bir qız atasıdır, bizim dəyərli rejissorumuz və burada bizim kollektivimiz var, bu kollektivin hər birinin üzvü bilmirəm, qızınız varmı, yox, qızı var, təbrik eləyirəm hər birinizi, həqiqətən də qız atası olmaq rejissorumuza da demək istəyirəm, Kamran çox çətindir ya, çox çətindir, amma eyni zamanda çox da şərəflidir. Bəli, bax belə, indi isə mən üzü tuturam Sevinç xanım sizə, elə uşaqlardan danışmışkən, neçə yaşından valideynlər uşağı stomatoloji kabinetə aparmalıdırlar? Nə qədər tez olsa, o qədər yaxşı. Müalicə üçün demirəm, sadəcə həkimlə tanışmaq üçün.
Bir ilk növbədə demək istəyirəm ki, evdə uşaqları həkimdən qorxutmasınlar. Sonra problemi özləri çəkirlər, onun arxası sonra gəlir özlərinə. Və dişlərini fırçalanmağı demək istəyirəm ki, uşaqların ilk dişi çıxandan fırçalanmaq lazımdır, mütləq. İlk balaca xırda iki dişi çıxmır, spesifik fırçalar olur barmağa keçirdən. Aptiklərdə satırlar. İndi bu dəqiqə hər yerdən sifariş vermək olur. Sifariş verirsiniz və heç bir pasta eləmədən sadəcə hər gün o dişi fırçalayırsınız. Belə uşaqlar fırçaladığı görə və böyüdükcə fırçalamağı, bir də uşaqlar valideynlərini görüb böyüyürlər. Valideyndə əgər diş fırçalama alışqanlığı varsa və uşaq görürsə ki, valideyn dişlərini fırçalayır, onu mütləq ki, mütləq fırçalayacaq öz dişlərini. Çünki uşaqlar öz valideynlərinə bənzəmək istəyir. Bənzəmək istəyirlər, davamı da istəyirlər. Valideyn onu görməsə belə, hardansa hansısa bir küncdən izləyir, bütün hərəkətlərini, hamısını yığırlar bir-bir. Ona görə deyirlər ki, uşaqları tərbiyələndirməyin, özünüzü tərbiyələndirin. Uşaqları 2 yaşından, 3 yaşından stomatoloqa getirmək lazımdır. Elə belə bir müayinə üçün. Tanış olsunlar, güzgü görsünlər, stomatoloq görsünlər, aparatı görsünlər ki, sonradan rahat gəlsinlər stomatoloqun yanına. Məsələn, bəzi valideynlər var ki, məsələn, uşaqlara qarşı təbii ki, ərkönlüklər çox olur. Mən hər zaman bunun əleyhinəyəm, amma həyatda da indi belə də olur, belə valideynlər də var. Bir də görürsən ki, ilk dişi çıxandan sonra həmin dişi yerinə indi biraz azalırdı, əvvəllər daha çox idi. Qızıl diş taxırlar və yaxud da ki, dişin üzərinə belə brilliant qaş qoydururlar. Və bunlar nə dərəcədə doğrudur? Yox, heç yəni doğru deyil. Tək dişlə əlaqəli deyil, saçda rəngliyirlər, belə şeylər də eləyirlər, yəni görmüşəm. Mən öz ixtisasıma yönələrəm. Dişləri uşağın elə bir vəziyyətdir ki, süd dişlərini indi biz müalicə eləyirik. Əvvəllər elə bilirdilər ki, süd dişləri ancaq çəkilməlidir, kökləri yoxdur. Xeyr, süd dişləri mütləq müəyyən bir yaşa qədər qalmalıdır. Çünki onların köklərin arasında daimi dişlərin mayası durur. Süd dişləri nə qədər sağlam, nə qədər vaxtında çıxsa, daimi dişləri o qədər gözəl, vaxtında, öz sırasında, bəli, öz sırasında çıxacaq. Vaxtından öncə çəkilən süd dişlərinin yerinə dişlər, daimi dişlər gec çıxır, öz sırasından başqa sırada çıxır və sonra ortodontik müalicə o nədir? Breket düzmək, plastinkalar, onların müalicəsini almaq məcburiyyətində qalırlar. Yenə də hər şeyi maddiyyata yönəldirik, çünki indi bu dəqiqə əlbəttə ki, pul qazanmaq çətindir. Və nə qədər çox uzadırlarsa, belə uşaqları gecikdirirlərsə, həkim müayinəsindən keçmək ki, hansı ki ödənişsizdir, o qədər gələcəkdə çox pulları çıxacaq müalicələrə. O breket dedikləriniz də heç də ucuz bir şey deyil. Deyil, onu demək istəyirəm. Və onun özünü də həm mən artıq breket qoydum və bu düzələcək deyil. Onların da o rezin kimi bir şeyləri var da, onların dartılması, sıxılması hər dəfə mütəmadi olaraq həkimə gedilmək lazımdır. Mütəmadi olaraq gəlməlidirlər və ödəniş eləməlidirlər və onu da eləyirlər, çünki məcburiyyətindədirlər, gələcəkdə üz quruluşunda dəyişiklik ola bilər uşaqlarda. Vaxtı-vaxtında müayinə edəmək. Tək uşaqlara aid deyil, bütün insanlar, hər kəsə 6 aydan bir gəlib stomatoloqda müayinə olunsa, xırda bir karisi vaxtında müalicə eləsə, o dişi qurtarırıq biz. Mən nə qədər də bizim əlbəttə ki, yaşayışımız, yəni işimiz budur. Bizim üçün yaxşıdır, işimizi görək, ödənişimizi alaq. Amma mən həmişə deyirəm, insan olaraqdan deyirəm ki, insan öz dişinin yerini heç bir şey vermir. Birinci çalışıb öz dişimizi qorumalıyıq. Əlbəttə ki, heç bir şey Allahın verdiyini kimi insan yarada bilməz, mümkün deyil. Sadəcə biz də əlimizdən gələnin ən yaxşısını eləməyə çalışırıq ki, birazca onu oxşada bilək. Məsələn. Məncə də və bir də bir başqa bir problem var da. Bir də görürsünüz ki, dişi müalicə eləyirlər və yaxud da ki, dişi düzəldirlər ya hansı taxma diş eləyirlər. Sırası, forması eyni olmayanda ən çox biz aparıcılar, müğənnilər bundan əziyyət çəkir. Artıq hərif səhvi, qəribə səs çıxır, yəni başqa bir səs çıxır. Çünki fışıltılar olur. Bu da dişin formada olmamağından irəli gəlir. Bəli, ola bilər ki, Saygı xanım, əri olub əvvəl dişlərim və dil, əsas dildir səs çıxartmanda bizdə, diş də təsir edir. Dil o dişlərə alışdığı üçün müəyyən bir vaxt lazımdır yeni dişlərə alışsın. Bir müddətdən sonra onsuz da alışır. Fikir vermişsinizsə, ilk dişlər qoyulanda haradasa bütün insanlarda birazcə narahatçılıq olur. Çünki əvvəlki dişlərə alışıb dil.
dildə əzələdi, o da alışmalıdı bir müddət dişə. Və bir aydan sonra, uzaq başı bir ay deyirəm, çünki qısası bir həftədir, bir həftəyə alışır. Bir aydan sonra alışır, bu düzgün qoyulmuş dişlərdən gedir sırası. Əlbəttə elə vəziyyətdə olur ki, həkimlərin səhvi olur, dişlərin quruluşu, sırası, forması, dişləm çox önəmlidir. O düzgün olmayanda o problemi artıq dil alışa bilmir. O artıq davamlı sizdə səslənmədə, danışıqda bir defekt olacaq, problem yaranır. Çox qəribədir ki, mən indi bir anlıq belə bir şey düşündüm. Bir də görürsünüz ki, həyatda danışır hərif səhvinə, qüsurla, belə deyək. Ya qüsurla olur, ya hərif səhvi olur. Amma ifa eləyir Nadir müəllim, tərtəmiz. Bu necə olur? Cavad Rəcəbov. Hə? Deyir Cavad Rəcəbov. Doğrudan çox maraqlıdır. Yəni, əslində, nə bilim, o da bir, yəqin ki, nümunədir yəni. Əslində, musiqinin bəlkə dili başqadır, ona görə. Yəni, var belə bir adamlar, tanıyıram. O cümlədən salam olsun, adını çəkdiyimiz sənət dostumuza, Cavad müəllimə. Belə, Allah şükür olsun. Hətta, bəlkə siz xatırlayırsınız, kim? Daha qabarıq olsun deyə Gülnari Aydınlı var idi. Yadızdadır, Gülnari Aydınlı, müğənni var idi. O, məsələn, danışanda problemli danışırdı. Amma oxuyanda o qədər təmiz oxuyurdu ki, yəni heç bunun yəni problemli danışan adamın oxu tərzi deyildi. Bir şey deyə bilərim, buyurun. Kəkələmə var, bilirsiniz də. O insanların əksəriyyəti şeir deyəndə, mahnı oxuyanda kəkələmə olmur. O uşaqlıqdan gələn travma, həyəcan, hansısa bir dönüm nöqtəsi olub ki, o kəkələmə olub uşaqlarda. Və rahat olduqları yerdə kəkələmə olmur. Mahnı oxuyanda özlərini çox rahat hiss edirlər. Sevdiyi işi gördüyü üçün, rahat olduğu üçün, orada özgüvən olduğu üçün kəkələmə olmur. Nə gözəl, mən bunu bilmirdim. Amma danışanda ki, həyəcanlanırlar, məsəl üçün canlı yayımı ilk çıxır, həyəcanlanma gəlir. Həyəcan gəldiyi an o kəkələmə ortaya çıxır. Haradasa imtihan verməyə gedir, üzə çıxır. Rahat olduqları yerdə rahatdır, danışırlar. Amma valla elələr də var ki, elə qəşək danışırlar, elə qəşək sözlər deyirlər. Oxuyanda da bizim aramızda var, deton oxuyurlar, xarici oxuyurlar. Yəni, oxumasa ondan yaxşıdır. Və bu, qüsurlu oxuyurlar da biz də belə deyək. Sözləri də səhv deyirlər, qüsurlu deyirlər, hərifləri yiyirlər. Mənə gəl o malicəsi yoxdur. Nadir müəllim, malicəsi yoxdur onun. Doğrudan onun malicəsi, biraz çətindir. Çətindir. Çünki onun canında yoxdur da, qanında yoxdur, istedad yoxdur, qabda bir şey yoxdur, ona görə belə. Məncə də. Elə isə hələ bu arada saygı ilə reklamlar və sonra yenidən davam edəcəyik. Sevgiye göz değmesin, eşkimize göz değmesin. Gel koruyak bu sevginin biz adını sevgili. Sevgimize göz değmesin, korkuram göze gelerek. Gel değişek bu sevginin biz adını sevgili. Benim adım Mesul olsun, senin adın Leyli olsun. Korkuram, korkuram göze gelerek. Benim adım Mesul olsun, senin adın Leyli.
korkuram, korkuram göze gelerim. Senle değil sende, sen diyenler olsun. Ama bu sevgiden merhete tatmırlar. Mezun olmak istemem, bilmem bütün seni ben ona da kıskanırım. Senin hamaya ben varım kadar değmez, sen bile bilmeme. Ben varım da bir göz değmez, bu sevgiye bir deme. Ben varımsa bir kimse seni benden alabilmez. Benim adım Mezun olsun, senin adın Leyli olsun. Korkuram, korkuram göze gelerim. Ben varımsa göz değmez, bu sevgiye bir deme. Ben varım ya. Değmez, bu sevgiye bir deme. Ben varımsa bir kimse seni benden alabilmez. Seyyad oğlu, buyur. Hoş geldin Elvin. Elvin, meyli gel ki sen bir belediyede Koşbak Bürcü altında doğulmuşsan. Koşbak Bürcü altında doğulmuşsan. Çünkü senin arkanda, sen evet. Elinden tutan Nadir Bayramlı gibi bir insan var. Sence tek başlasaydın ne kadar ileriye gidebilirdin? Hansı zaman ərzində? Düz qeyd elədiniz. Sizə ilk öncə tamaşaçılarımıza, sizləri, xanımları, Nadir müəllim salamlayıram. Nadir müəllim, bəli, çox mənə dəstəkdir. Allah razı olsun. Bəli, tək olsaydım, əlbəttə, heç demək olur, getmək olmazdı. İndiki zaman çətindir, çox çətin. Nadir müəllim dəstəyinə ilə qabağa gedirəm inşallah. Studiya zəngimiz var. Mikrofon zəhmət olmasa Kəmali xanıma verir. Buyurun, buyurun. Studiya zəngimiz var. Alo deyək. Sizə belədir, də deyək. Alo. Elə bir ki, gəlir, amma bir 10 dəqiqə zada belə... Kim gəlir? Alo. Alo. Bəli. Salam, salam. Necəsiz? Sənin sağlığın. Kimdir danışan? Sizlə danışan Sayqa ilə proqramın aparıcısı Sayqa. Hə, Sayqa xanımdır. Canlı efirdəsiz, bəli. Xoş gördük. Ay, səni yaşa bala. Biz səni çox sinirik, qızım. Biləsən, sənlə danışan 76 yaşında bir asakal kişidir. Özə səni biz ailəlikdən çox istəyirik. Sən çox belə ziyalı xanımsan, savadlı xanımsan. O aparıcıların sana deyərdim ki, valla başısan. O yanında qonaqlarım var, Nadir Bayramlıdır. Mən deyirdim, mənə tərbiyyir, amma bu qədər yox. Nədir bu, Elvindir. Bir dənə zəhmət olmasa, adınızı deyərdiniz, haradan zəng eləmişsiniz? Adım Şahmuratdır, qızım, Şahmurat. Hə, Şahmurat da, buyurun, haradan zəng eləyirsiniz? İndi mən istəyirəm ki, Nadirə salamlarımı çatdırasan, bir də o bacı oğlunu oxudasınız. Bacı oğlunu? Hə, Elvini, Elvini. Elvini ifa elədi artıq, oxudu, bəli. Hava oxudu. Amma yenə də oxuyacaq. Baxıram, axı, oxumuyum. İndi işitəcəksiniz. İndi işitəcəksiniz. Oxuyacaq. Elvin Səyyad oğlu da nə oxuyacaq bala? Amma oğlu eşidirsən məni. Salam olsun sənə. Eşitmədim axı sizi. Bir dənə mikrofonu verin mənə. Bəlkə bununla. Buyurun. Açıqdır. Hə, salam əmi oğlu, necəsiz Şamurad? Yaxşısınız. Nadir, salam bala, salam. Baba da yox.
Allah şükür olsun. Çok sağ ol. Ben sana tebrik edirim oğlum. Yani, Allah'a çok şükür. Teşekkürler var olsun. Olsun da seni bütün neyinki Respublika'dan kenarda da tanıyırlar. Ben onu bilirim. Sağ ol baba. O dediğin sözlere de emel eylemişsin. Allah senden razı olsun. Nadir, öpürüm gözlerinden bala. Öpürüm. Teşekkür ederim. Demeli Saygı Hanım, ben bir şey deyim. Şamurat Emoğlu atamın doğmaca emsi oldu. Ay ne güzel. Ha, bak bu kişinizden gelen Şamurad'ın demeli atası Şahlar Emi biz. Neslimizin aksakalı, güzel de bir klarnet ifası, zurnaçı, yani güzel de bir sesi vardı Şahlar Emi'nin. Demeli ki onun kardeşi, benim babam, anamın atası, hanende olup, muharebede gidip helak olup, kayıtmayıp. Yani istersen o mene de keçeyim ama bu Şamurat ki var, Elvin'in dayısıdır, dost olmazı dayısıdır. Dayısıdır ama bir şey de diyeyim Saygı Hanım, Şamurat'ın özünün çok güzel sesi olur vaktiyle. Aha. Ama el oldu ki o öz peşesinin ardınıza gidebilmedi. Baba böyle bir ses, vaktinde mesela Teymur Mustafayev kimi baba böyle bir güzel şirin sesi olan bir hanende kimi yetişmişti ama olabilir mektep falan böyle. Doğru. Biraz da öz peşesini dalınca yani bu sənətdən biraz uzak kaldı. Müəyyən məsələlər var, onu yəqin ki buradan efirdən demək istəməzdim. Var olasan Emoğlu, sağ olasan, diqqət göstərmişsən, zəng eləmişsən efirə. Təşəkkürlər. Biz təşəkkür edirik. Biz təşəkkür edirik. Mikrofon artıq çalışacaq. Narahat olmuyor. Biz təşəkkür edirik və nə gözəl ki, valla deyirəm də çok uğurlu bir bürc altında doğulubdu bu Elvin. Çünkü bak görürsünüz ne kadar destekçiniz var, ne kadar sizin arka dayağınız var, size böyle yol gösteren, bu senette yol gösteren adamlar çok az olur. Bir de görürsünüz ki ele olur ki biraz bundan önce Sevinç Hanım dedi ki mesela bizde bizim elimizden tutan bir adam olmayıbdı, karşımızda bir hekim olmayıb ki biz ona baxaq örgene. Ama siz de görürsünüz nesilde ne kadar adam var ki size destek olurlar. Elə bir dənə bir demək ki, sən buranı belə düzəlt, oranı belə düzəlt demək və sənin düzgün oxumaq tərzin. Çünki burada həm efir səhnə mədəniyyəti var, burada oxum tərzi var. Hər şey birləşir. Çox, səhnə çox şey tələb edir. Səhnə səhnədir yani. Bu bəli. İnsanların milyonlarla insanların baxdığı bir səhnədir bu yani. Ki sən orada həqiqətən o səhnəyə yaraşan davranışınla, səsinlə, ifaçılığınla, musiqi seçimiylə, mahnılarınla hər zaman əlbəttə hətta geyim tərzi ilə belə. Məsələn, uzun illərdir mən Nadir müəllimi tanıyıram. Hər zaman bax beləcə kostyumda, geyimdə, hər zaman öz formasında. Artıq bu formada görünəndə istər toyda olsun, istər konsertdə olsun, istər efirdə olsun. Amma təbii ki Saygı ilə verilişinin baş sponsoru o xüsusi bir sponsordur. Nəyə görə? Çünki biz gözəllikdən danışırıq, elə deyilmi? Etikadan, estetikadan, hər şeyin qaydasından danışırıq. Məhz estetika, estetik klinikada məsələ bu qəbilədəndir. Nəyə görə? Çünki burada bütün peşəkarlar yığılıbdır. Peşəkar kollektiv olduğu zaman burada artıq digər bir sözə ehtiyac yoxdur. Son texnologiya bu klinikadadır. Şəkər həkimlər bu klinikadadır. İstər stomatoloji bölümdə olsun, istər kosmetoloji bölümdə olsun. Hər bir şey, lazer aparatlarından tutdu, nə bilim, stomatoloji kabinetlərə gedirsiniz, bir də görürsünüz, dişini deyirlər ki, şəklini çəkməyə lazımdır. Get harasa, oradan onu götür, gəl. Və yaxud da ki, get bu filan şeyi, cərrahi filan şeyi orada eləm. Amma burada isə klinikanın bu otağından o otağına keçirsən, vəssalam. Yəni, harasa getməyə ehtiyac yoxdur. Və sizin də getməyinizi tövsiyə edirəm. Çünki şəxsən, mən özüm də gələn həftədən bu klinikanın artıq bir neçə şöbəsindən istifadə edəcəm, ora malicələrə və müayinəyə gedəcəm. Və bunun üçün də sizə də tövsiyə edirəm. Bu Yasamalda yerləşir, Abbas Mirzə Şərifzadə 423-də və təbii ki, əlaqə nömrəsində demək istəyirəm 051-503-4141. Və bugün də Sevinç xanım özü buradadır, doktorumuz stomatoloji bölümdən. Siz özünüz terapevtsiniz, amma bildiyim qədərilə yoldaşınız cərrahdır və o da elə eyni klinikada, eyni işləri belə deyək də. Yəni,
patient deyək, hər zaman mən bu sözü sevirəm, patienti digər başqa bir yerə göndərmirsiniz. Hər şey orada həll olunur. Bəli. Həm kosmetoloji bölüm, stomatoloji bölüm, uşaqları müayinə, stomatologiyanın bütün bölümləri var. Estetik restorasiya, bu estetik restorasiya, kompozit restorasiya var, zirkon qapaqlar, vinirlər. Bəzən pasiyentlər zirkon qapaqlar, vinirlər onları seçə bilmir. Vinir, yəni lamina deyilir, yəni dişin üzərinə qoyulan bir. Hə, o dişlər sağlam olmalıdır. Sadəcə vinirlər qoyulanda pasiyenti yeganə narahat eləyən şey dişlərin rəngi və yaxud da bir dişinin hardasa forması xoşuna gəlmir. Onu vinirlərlə bərpa eləyirik. Amma əgər diş sırasında hansısa bir diş yoxdursa, güləndə və ya danışanda narahat eləyirsə, ora əlbəttə ki, qapaqlar qoyulmalıdır. Burada da ən estetik qapaqlardan əvvəl metal keramik qapaqları idi. İndi bu dəqiqə çox istifadə olunan bir şey deyil. Yenə də pasiyentin öz istəyinə uyğun eləyirik. Amma metal keramik, zirkon qapaqlar, pres keramika, indi bu dəqiqə onların fərqini izah eləmək uzun olacaq. Sadəcə demək istəyirəm ki, daha estetik görsənir. İndi bu dəqiqə müasir olan qapaqlar daha estetik görünüş verir. Yenə də pasiyentin seçiminə görə bəzən pasiyentlər çox ağ, çox iri dişlər istəyirlər. Mən həkim olaraqdan daha təbiilik tərəfdarıyam. Ümumiyyətlə, bütün dünya indi bu dəqiqə natural look, yəni təbii görünüşə gedir. Həm kosmetologiyada, həm dişdə, hər bir şeydə. Bizdə birazca abartılır o şeylər. Pasiyenti caydırmağa çalışırıq. Əlimizdən gəldiyi qədər. Amma istədiyi, onun da, pasiyentin də bizə belə bir şey, müştəri həmişə haqlıdır. İstəyi bizim üçün önəmlidir. Məsələn, şəxsən mənim alt-üst dişlərim zirkondur. Amma o qədər rənginə qədər, formasına qədər təbii eləmək istəyirəm ki, əvvəla tələfüzüm doğru olsun, düzgün olsun. İkinci də təbii görsənsin. Çünki təbii göründüyü zaman sən özün də rahatsan. Səqi xan, bu o seçimi eləyəndə üzün quruluşu. Önəmlidir. Rəngi, dərinin tonu. Hətta dodağın belə. Dodağın quruluşu. Quruluşu. Gülüş xətti deyən bir şey var. Onlar əvvəldən bir proqram var. Orada proqramda baxılır, görülür və pasiyentə göstərilir. Ona biz məsləhət görürük. Sizin dəri tonunuza bu rəng daha uyğundur. Daha təbii görsünəcək. Bunlar hamısı əvvəldən proqramda məsləhətləşir həkim, pasiyent. Sonra artıq önənilir. İş təhvil verilir. Məncə də. Mən hal-hazırda sizin öz nömrənizi demək istəyirəm. Hı-hı. Çünki ilk 3 nəfərə belə deyək də hansısa prosedurlarınız olacaq? Bu proseduru demək istəyirəm. Bunu? Burada görürsünüz Gummy Smile deyilən damaq gülüşü deyən bir problem var pasiyentdə. Bu damaq gülüşünü cərrahi yolla da eləmək olur. Bu vəziyyətdə mən bunu botulinotoksinlə eləmişəm. Botoksla. Bəli, botoksla. Tamamən birazca dodağı aşağı indirir və güləndə damaq görsənmir. Elə isə mən sizin nömrənizi deyim. 3 ilk telefon zənginə zəng eləyib sizin əməkdaşınızla danışsınlar və siz artıq orada qərarınızı verin ki, onlara hansı endirimlər eləyəcəksiniz, hansı hədiyələr eləyəcəksiniz. Beləliklə diqqətli olun və indi orada da qeyd olunub yazıldı. Belə ki, 051-395-80-30 burada da yazılıbdır. Həmən əlaqə saxlayırsınız Sevinç xanımla. Çünki özümüz özümüzü hər zaman peşəkarlara həvalə etməliyik ki, baxın, sizə həvalə edirik dişlərimi, sağlamlığımı və mən inanıram ki, sağlamlığına da çatacaqlar. Amma mən səhərdən söhbət edirdim Kəmalə xanımla, onun gözəl qızı haqqında və istəyirəm ki, qızınızı da dəvət eləyək. Beləliklə xanəndə Əsmər Mehdizadə. Gəl, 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 Əsmər, buyur. Seçti.
sevinci bölerdi. İndi məni tanımadı. İndi məni tanımadı. Teşekkürler Esmer. Buyur. Ananın yanından eyləş. Bu Oktay Kazımının repertuarından da yanılmıramsa, elə deyil mi? Bəli, bəli. Rafiq Vəzadənin sözlərini. Bəli, bəli. Rafiq Vəzadənin. Aybəniz Haşımovanın repertuarından da, yoxsa Aybəniz Haşımovanın səsinə bənzətdim. Nəsə belə mənə çox tanıdıq gəldi. Əslində Gülzar Fərəcovanın repertuarından bəyənmişəm. Amma bildiyim qədərilə bunu deyirsən, Aybəniz xanım da ifa eləyib. Bəli, o da ifa eləyibdir. İllər öncə ola bilər ki... Baba xanım, rəhmətliyə, onun bacısı xanəndə... Mahruh Muradova. Mahruh Muradova. O, məncə ilk dəfə oxuyub. Mahruh Muradova. Amma Mahruh Muradova ilk oxuyan olub, amma Aybəniz xanımın da repertuarında var. Çox müğənnilər ifa eləyib. Çox sakit, çox həzin, çox normal. Bugünkü gənclər artıq bugün belə deyək də reyting qazanmaq üçün, tanınmaq üçün belə repertuara müraciət etmirlər. Nə? Sən niyə? Nə düşündün? Sevdiyim mahnılardır yəni bunlar. Əslində, belə mahnılara daha üstünlük verirəm. Mən sənin tərəfindəyəm. Bu sevindirici haldır, bu yaxşı bir şeydir. Amma bugünün tələblərinə baxanda, daha tez populyar olmaq üçün, daha çox toy yazdırmaq üçün, daha çox, belə deyək də, mənim heç çox dilə sevmədiyim bir söz var, trendə düşmək üçün, belə mahnılara müraciət eləmirlər və yaxud da bu mahnını götürüb hansısa bir yeni aranjmanda eləyirlər. Çünki
o mahnıdan evvela bir dənə deysən kanta qalır, bir də sözlərdə. O da ki, heç kantanda saxlamırlar. O qədər üstünə əlavələr eləyirlər instrumentlərlə, filanlarla, ritimlərlə. Və ancaq belə bir ədə çox diqqətlə qulaq asmalısan ki, və tuta biləsən ki, bu hansı mahnıdır. Amma çünki yəni hər birimiz bildiyimiz kimi əvvəllər orkestrovka var idi da, sonradan artıq aranjmana keçdilər. Bax bu məhz elə bil ki sanki elə o tam olaraq orijinal formasıdır. Bəli. Aranjman da Rövşən Qurbanova aiddir. Yəni onu qoruyub saxlayıb. Ümumiyyətlə sən repertuarında bu tip mahnılara üstünlük versən, bu qədər mahnı var mı, yoxsa sadəcə efir üçün bunu belə hazırlamısan? Həm efir üçün, həm belə mahnıları sevdiyim üçün belə. Bilsən nəyə görə soruşuram? Çünki əvvəla çox sakitsən. Nə efir, nə səhnə, nə show business, nə sənət, heç biri sakitliyi sevmir. Biraz nəsə belə çılğın olmaq lazımdır, diribaş olmaq lazımdır. Yoxsa bilirsən də bu əvvəlki vaxtlar deyil. Hə. Örgətməmisiniz? Elə özüm də eləyəm də ona görə. Amma bəlkə sizcə bu yaxşı şeydirmi? İndiki zəmanə üçün yox. Hə. İndi bilirsiniz necə? İndi sənətdə gərək elə siz demişkən aktiv olasan. Hə. Gərək o nətər deyim o əvvəl bilirsiniz necə? Saz havası üçün şeir qoşanda, şeir seçəndə elə şeir seçirdi ki, orada bayağılıq olmasın və yaxud da atmacalıq, nəsə sözlər olmasın. Amma indi tam tərsini olub. Bəli. İndi o atmacalıq olmalıdır ki, o tutmalıdır. Məsələn, yəni, əvvəl vardı Aşıq Pəri Məclisi. Bəli. Və Dövlət Televiziyası oradan çox böyük verilişlər hazırlayırdı və hər kəs də otururdu televiziya qarşısında Aşıq Pəri Məclisini dinləyirdi. Yeni çıxan bütün aşıqları dinləyir. Mən bildiyim qədərilə siz də orada olmuşsunuz, siz də oradan çıxmışsınız. Bugün isə mənə elə gəlir ki, yəqin inciməzlər məndən. Yalnız adı qalıb, özü yoxdur. Yox, yoxsa var özü? Yox, fəaliyyət göstərir, digər başqa qonşu kanallarda fəaliyyət göstərir. Buradan da salamlayırıq. Amma bilirsiniz necə, açıq etiraf edeyim ki, Narınç xatının rəhmətliyin vaxtında daha belə deyim də sevilən idi. Gülara xanımın apardığı vaxtda veriliş çox sevilən idi, baxımlı idi. Yəni Pərvanə xanım tərəfindən də sevilir, hər birinə uğurlar arzulayıram. Mən nə deyə bilərəm? Mən də hər birinə uğurlar arzulayıram, amma biraz elə bil ki, daha çox passivləşib. Çünki hər bir iş təbliğatı sevir. Açıq ola bilər, sözaltı məna ilə ola bilər və belə demək olar da. Çünki sən özün, bugün elə bir zamanda yaşayırıq ki, sən özün mübarizə aparmasan kimsənin yadına düşməyəcəksən. Elə deyil mi? Evet. Məsələn, bugün gələn qonaqlarım həm demək olar ki, hər biri sakitdirlər. Belə arada bir məsələn, Nadir Bayramlı dediyimiz zaman hər zaman sakit, həlim, öz belə aləmində, öz dünyasında istəyirsiniz budur, istəmirsiniz. Yəni mən sizinlə o bir şey var, deyir ki, əsəbləşsiniz, deyir ki, yox, heç vaxt əsəbləşmirəm. Deyir, mən indi sənə əsəbləşdirdim, deyir, yox, deyir ki, bunu düzgün demirsiniz. Bir deyir, iki deyir, axı deyir, yəni yer elədirsə elədir. Yəni yenə də ona əsəbləşdirmək olmur. Bilirəm, başa düşürəm, hansı məqamda çox əsəbi də olursunuz. Amma özünüzü bir kontroldə saxlayırsınız. Özünüzü bir, yəni o belə deyək də, belə kobud çıxsa da bu çəki düzən məsələsi var. Məsələn, deyirsiniz ki, mən niyə əsəbləşməliyəm və ya mən niyə eləməliyəm? Digərlər də hamısı sakit. Hamı sakit, amma inanın ki, sakit olmaq lazım deyil. Bu arada reklamlara çıxaq və reklamlardan sonra Nadir müəllim, sizin fikrinizi almaq istəyirəm.
Üstüm başım toz içinde, önüm arkam buz içinde, sakallarım bas içinde. Siz benim nasıl yandığımı nereden bileceksiniz? Siz benim nasıl yandığımı nereden bileceksiniz? Bir fidandım, derildim, fırtınaydım, duruldum. Yoruldum çok yoruldum. Siz benim neler çektiğimi nereden bileceksiniz? Siz benim neler çektiğimi nereden bileceksiniz? Siz benim neler çektiğimi nereden bileceksiniz? Gökte yıldız söner şimdi, annem beni anar şimdi. Sevgilim var kanar şimdi. Siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü nereden bileceksiniz? İtiradım, anıldım, yol kenarı, anıldım. Yanıldığıma ziyan oldum, siz benim neden kaç duvarları yıkıldım, evini söküp geldim, hayatımı yıkıp geldim hey. Kaç duvarları yıkıp geldim, evini söküp geldim, hayatımı yıkıp geldim hey. Siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü nereden bileceksiniz? Ah, siz benim kime küstüğümü nereden bileceksiniz? Siz benim kime küstüğümü nereden bileceksiniz? Nadir Bayramlı. Teşekkürler Nadir Bey. Bak şimdi bildiniz neden? Ha, ben bildim siz neden susuz. Niye danışmadık? O bile. Tamaşaçılarımız da bildi yakın. Bildiniz? Bildim. Ben bildim. Her şey öz yerinde olmayan da bazen. Ne olur insan? Yani istedin istemedin, narahat olursan, sınırsan, küsürsen, incirsen, kalben ağrıyırsan. Ona göre de bazen susursan, sakitleşirsen ki sabredim. Sabredim, yakin ki bu da hansı dönemdese lazımdır diye. Ama siz susmuyorsunuz. Ama yani ben bir şey diyeyim, aslında 92. yılda ben artık efirlerdeyim, televizyon kanalı ilk defa.
92 neçə il eləyir? 32 il. 32 il səhnədə. Və o gündən bu günə də sırf öz gücümə gəlmişəm. Özünüz də bilirsiniz hansı mahnılar, yəni olur ki, hər il mənim hansı mahnılarım populyarlıq qazanır. Bunu arda-arda eləmək hər sənətçiyə də qismət olmuyor, nəsib olmuyor. Yəni mən gecəmi gündüzə qatmışam, gündüzü gecəyə yatmamışam, çalışmışam. Bilmişəm ki, mən nəsə əldə eləyə bilərəm. Tamaşaçının rəğbətini qazana bilərəm deyə. Hər janrda oxumağa çalışmışam, xalq üslubunda, bəstəkar, gördüyünüz baxın da oxuduğum türk mahnısı Əhməd Qayadandır. Çox da Türkiyədə populyar olan bir mahnıdır. Və onu da görsüb bu şəkildə ifa eləmişəm. Yəni, bacardığımı eləmişəm. Amma bir şey deyim, Həzrət Mövlanın çox gözəl bir sözü var. Ya olduğun kimi görün, ya da göründüyün kimi ol. Ona çalışmışam. Tamaşaçı məni necə tanıyır, necə görmək istəyir, heyli olmaq istəmişəm. Elə deyil Kəmalı xanım. Məsələn, Kəmalı xanım mənim şəxsən özümün ayrıca rəğbətim var. Vallahi billahi, bizim ailədə də şəxsən, mən onu tərif üçün deməyəcəm. Bəli. İnanıram ki, tamaşaçılarımızın 99% onu çox istəyir. Elə bu öz olduğuna görə. Əyləşin. Çox danışdım mən sizə. Yox, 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 əsla. Əyləşin. Bilirsiniz necədir? Çünki əslində mən istəyirəm siz danışasınız. Çünki bugün yetərincə öz ardıcılarınızı, tələbəniz, Elvin sizin tələbənizdir. Elvini yetişdirirsiniz. Siz Elvini necə yetişdirəcəksiniz, necə səhnəyə qoyacaqsınızsa, tamaşaçı onu elə qəbul edəcək. Məsələn, bu reklam arasında Elvin mənə bir söz dedi, mən çox təcrüblü qaldım. Elvin, neçə ildir siz artıq ifa edirsiniz? 20 ilə yaxındır. El şənliklərini, toylara azad edəcəyim, proses efirə az-az. Amma, Nadir müəllim sağ olsun, köməkliyə çıxın. Görürsən ki, demək ki, 20 il az müddət deyil. Çox müddət, çox. Yetərincə. Ən azından 15 ilini itirib yəni ki. Bəli. Özünə də demişəm. Demişəm ki, yəni bu işə atıldınsa, sən burada mübarizə aparmalısın. Bəli. Buradakı həqiqi mübarizəyə girişmək ya da çəkilməlisin səhnədə. Bəli. Mənə elə gəlir ki, Əsmər, sən də bunu diqqətindən yayındırma bu məsləhəti. Əsmər, maşallah, görüntüsü səhniyə yaraşan, səsi də özünə yaraşan qızımız. Bəli, amma mübariz olmaq lazımdır, deyil mi? Hal-hazırda musiqi, Sumqayıt Musiqi Kollecində 3-cü kurs tələbəsiyəm, Gözlər Fərəcovanın tələbəsiyəm. Bu il inşallah ki, Milli Konservatoriyada Mənsum İbrahimovun yanına hazırlaşıram. İnşallah. İnşallah. Mən inanıram ki, elə tələbəsi də olacaqsan, daha çox şeylər öyrənəcəksən. Və eyni zamanda İncəsənət Universitetində və Milli Konservatoriyada Mənsum İbrahimovun yanına dərslərinə gedirəm. Hı. Otururam, məni oxudur, sağ olsun. Efir vasitəsilə salamlayıram. Həm muğamlar, həm mahnılar elə öyrənirəm. Gülzar xanım dediniz müəllimin. Bəli, bəli. Gülzar xanım buradan salamlayıram. Bəli. Çox gözəl səsi var. Gözəl ifaçılıq qabiliyyəti var, səhnəyə yaraşan görünüşü də var. Seçimi də, onun üçün Əsmər qızımızı seçim, onun səsini bəyənim. Bəli. Əminəm ki, baxır ki, deton oxumur, düz oxuyur. Onun ümidi var ona ki, yəni gələcəkdə həqiqətən onun üzünü ağ edəcək. Səsi də qəşəngdir. Yəni, istənilən bir valideyn, sözümü ona gətirmək istəyirəm ki, valideyn görürsə ki, övladı, istər oğlan, istər qız, fərq eləmir də, övlad hansı istiqamətə gedir, o istiqamətdə onu ruhlandırmalıdır. Çünki bu proqramın əvvəlində Sevinç xanım, doktor çox gözəl bir söz dedi. Dedi, sən sevdiyin işin ardınca gedəndə sənin ruzun da gəlirsən, yəni bu cəmiyyətə bir xeyir də verə bilirsən, öz izivi də qoya bilirsən. Amma valideynin dediyi, məcbur olduğu işdə sən yarımçıq olursan. Və həqiqətən də yarımçıq ən böyük bədbəxtlikdir. Həqiqətən də elədir. Yəni, Əsmərin öz həvəsi olanda bu xanəndəli sənətinə, mən ilk öncə onu deyim ki, Xırdalanda musiqi məktəbində Qasım Əliyev var, onu mütləq ki onu qeyd eləməliyəm. Qasım Əliyevində çox böyük əziyyəti olub Əsmərin üzərində və o cümlədən bütün şagirdlərinin üzərində. Və 5 il orada təhsil alandan sonra Sumqayıt Musiqi Kollecində xanəndəli sinifinə qəbul oldu. Burdan da salamlayıram. Çox hörmətli bizim direktorumuz Səbinə xanım Mehdiyevanı, o da hər zaman dəstək olur. Belə deyim ki, necə deyim, həvəsi olan tələbələrə hər zaman dəstək olur, öz dəstəyini əsirgəmir. Gülzar xanımı da salamlayıram, Famil müəllim də salamlayıram. Hər zaman Əsmərə dəstək olur. Tüm salamlar bitdisə, sazını götür, gəl.
Teşekkürler Kemal Hanım. Buyurun eyleşin. Ve bir şey qeyd eləmək istəyirəm. Sevinç Hanımın yəqin ki kameralar məni çəksin. Sevinç Hanımın nömrəsini bir daha qeyd eləmək istəyirəm. 051 395 80 30. Məhz bu nömrə ilə əlaqə saxlayıb siz stomatoloji belə deyək də 3-4 əvvəlki zənglərə artıq Sevinç xanım özü qərar verəcək ki, bir çoxlarına endirimlər və eyni zamanda hansısa bir pasiyenti isə pulsuz olaraq hansısa bir proseduru etmək. Belə ki, 051 395 80 30. Sevinç xanım, yenə sizə müraciət eləmək istəyirəm. Nəyə görə? Çünki
doğrudan da dişlerin o kadar büyük ehemmiyyeti var. Sağlamlıkta, güzellikte, görünüşte, her şeyde de, bildiğimiz her şeyde. Çünkü ister gıdalananda, danışanda, görünüşte, siz öten programımızda çok güzel bir söz işlettiniz de. Deməli, Nadir müəllim deyir ki, müəllimimiz deyir, həmin zaman deyirdi ki, Leylinin dişi olmasaydı Məcnun sevməzdi. Ön dişləri. Leylinin də ön dişləri olmasaydı Məcnun onu sevməzdi. Həqiqətən də dişlər bu qədər önəmlidir. Bilirsiniz ki, qidalanmanın ilkin həzim ağız boşluğunda başlayır. İlkin həzim ağız boşluğunda başlayır və bu həzimdə də dişlər çox böyük iştirak edirlər. Dişlerimiz yerinde olmayanda birincisi sümük sovrulması gedir, rezorpsiya deyən bir şey var, tez gedir. Həm xaricdən üzdə görsənir, üzdə deformasiyalar əmələ gəlir. Həm də ki, diş ilkin həzim getmədiyi üçün yeməyi demək olar ki, diri-diri odurlar və mədəyə bu ziyandır. Mədə bağırsaq sisteminə problem yaranır. İlk növbədə budur. Sağlamlıq. İlk öncə sağlamlıq. Mənə görə sağlamlıq ağız boşluğundan başlayır. Çünki biz qidalanırıq, yəni qidalanma. Sonra isə görünüş. Görünüş çox önəmlidir, gülüş çox önəmlidir. İlk hara getdiksə bizim mütləq görünüşümüzə görə bizi qarşılayırlar. Və ilk baxılar... Ağlımıza görə yola salırlar. Bəli. İlk gözəl görünüş, gözəl gülüş bu dəqiqə çox önəmlidir. İş görüşməsinə gedirsiniz. Hara gedirsiniz, gedin. Mütləq sizin gülüşünüzə və duruşunuza baxırlar mütləq ki, geyiminizə. Sizin dişinizdə nəsə? Yox. Dəyişiklik var mı? Mənim öz dişlərimdir. Həkim olaraqdan. Yani. Onun üçün bəlkə dişə stomatoloq olmuşsunuz, ha? Yəni öz ilk olaraq. Bəs mən hər zaman deyirəm ki, bax, çox müğənniyə oxşadıram. Bəli, elə belə həkimlər var ki, Allah hanım, öncə yaxınlaşanda onun özünə baxırsan ki, əgər bu sahədədirsə, məsələn, kosmetoloqlardır, stomatoloqlardır ki, özləri, məsələn, dietoloqa mən gedirəm. Əgər məndən də köktüsə o dietoloq, o mənə nə yazacaq, nə deyəcək, o məni necə arıqladacaq. Yəni, bu məsələlər var da. Eyni şey də sizdədir. Çox elə deyil mi? Bizim klinika, estetik klinika olduğu üçün məcburuq özümüzə diqqət eləyək. Çünki biz klinikanın, mən klinikanın üzüyəm şəxsin. Və mən özümdə bir problem varsa, əlbəttə ki, kimsə güvənib gəlməz. Buna görə də, ümumiyyətlə, mənə görə həmişə də deyirəm ki, sağlamlıq gözəllikdir. Sağlam olan insan onsuz da gözəl görsənir. İlk növbədə sağlamlığa diqqət etmək lazımdır. Sağlam olan insanın gözəl enerjisi olur. O enerji ilə və insanlara ötürdüyün enerji ilə səni eynisini qaytarırlar. Gözlərin içi parıldayır sağlam qadının, xoşbəxt qadının. Mənə görə bütün qadınlar yenə qayıdırıq qız uşaqlarına, xoşbəxt olsunlar. Xoşbəxt olan qadının içi, gözlərinin içi parıldayır və gözəl görsənir. Gözə neynəsə də gözəl görsənir. Yəni sağlam olduğun zaman xoşbəxtlik hormonları daha çox inkişaf edir. Daha çox inkişaf edir. Həyata başqa gözlə baxırsan. Sağlam olmadıqda, bir problem olduqda orqanizmdə inandırım sizi, ən gözəl villalarda yaşayın, ən gözəl maşınları sürün, ondan zövq almırsınız. Yediyiniz yeməkdən zövq almırsınız. Deyir, yenə dişə qayıdırıq. Diş ağrıyanda hansı qidadan biz zövq ala bilərik ki? Ala bilmirik, ağrıyır, canımız ağrıyır. Heç bir şey insanın gözünə görsənmir. Ona görə ilk növbədə sağlamlıq. Sağlamlıq gözəllikdir mənə görə. Biz də ən ilk öncə pasientlərimizin sağlamlığı bizim öncəliyimizdir. Ona diqqət edirik, sonra istədikləri an gözəlliyində verə bilirik. Və belə bir şey var da, hər birimiz əvvəllər deyirlər ki, hər 6 aydan bir, hər neçə aydan bir gedib check-up olunmaq lazımdır. Siz ümumiyyətlə gedirsinizmi? Amma səmimi, Elvin. Sual verə bilərəm, Səqan. Sonuncu dəfə stomatologa nə vaxt müraciət eləmişsiniz? Yox, mənim yalımdan çıxıb. Amma implant mənə lazımdır əslində. İndi xanıma deyəcəyim, görüm. Sizin klinikada. Əlbəttə ki. Bəli, orada körpü deyilən bir şey var. Prosedurlar da var, işlər də gedir, terapevtik işlər də gedir. Üzr istəyirəm, mənə körpüdür, iki tərəfdə də var. Ona görə deyirlər ki, implant olmalı inşallah. Əlbəttə ki, olunur. Çünki o olmasa, sənin ifanda da bu böyük təsir göstərir. İfadan ön, əgər ifaya çox da sağlamlıq heç bir sağlamlıq öz yerində. Yox, üz quruluşu dəyişir. Sayqaqam, sümük sovrulması gedir. Necə yaşdaşanda fikir vermişsiniz, ağzın ön hissədən bilinir daha çox. Üzün üçdə bir, aşağı üçdə bir hissəsindən bilinir. İnsan yaşlıdır ya yox. Çünki sümük sovrulması gedir. Dişin kökü o sümüyü eyni səviyyədə saxlayır. Diş çəkildiyi an o hissə sovrulur. Və ən gözəl protezləmə növü bu dəqiqə
dəqiqə implantdır. Niyə? Çünki o sovrulmanı hardasa diş qədər də saxlaya bilir. Sümüyə kök kimi yeridilir. Ona görə sümüy o səviyyədə qalır. O çox böyük təsir verir insanın özünə, proporsiyalara. Bəs Orxanlara nə deyəsiz? Kimə? Qorxan. Qorxanlara, hə. Heç bir qorxusu yoxdur. Müasir stomatologiya. Adam var diş həkimindən eşidən kimi qorxur. Heç özü çoxdurlar. Çox, çox. Adam var deyir, yo mən qorxuram, mən implant, nə danışsın? Oo, sümük. Sümük əkirlər ora, nə bilim, nə bilim. Ondan sonra düşər, düşməz olur. Yəni o qəbul edib etməməyi var. Damaq onu qəbul edə etməyə, onu bilmir. Heç bir, yəni bir eliyan insan olsaydı, mən istəyərdim ki, o deyərdi, heç bir qorxulu yox. Necə ki, diş çəkiminə gedir? Diş çəkimindən belə asan bir şeydir. Bir də müasir stomatologiya o qədər inkişaf eləyib ki, bir günə implant qoyulub, üzərinə diş qoyulur. Bir günə, bu sonra iki, heç bir fəsad vermir. Heç bir fəsad vermir. Yenə də əlbəttə dad ki, çəkəb. Dad bilmə deyəndə ki, dad bilmədə bilirsiniz ki, dad reseptorları var dilin üzərində. Onlar bizə dadı. Dişin heç bir önəmi yoxdur. Yox, yox. Bir də hər damağa düşür, düşmür, o fərqi var. Əvvəlcədən analiz verilir. Bir implantologiya dediyim yeganə əks göstəriş şəkər xəstəliyinin 3-cü stadiyasıdır. Olmazan. Bəli, şəkər xəstəliyi əgər yoxdursa, heç bir problem yoxdur. Şey əlbəttə ki, onkologiya, qan xəstəliyi, bunlar da onlar da. Onlar, ümumi bütün problemlərdə onlar öndə gedir. Spesifik sırf implantologiya uyğunda şəkər xəstəliyi, niyə şəkər xəstəliyi? Sağalma prosesi uzun sürür bilirsiniz ki, ona görə. Şəkər xəstəsi olanı geç sorun. Bir də implantın ömrü nə qədərdir? Çox yaxşı. Bax, neçə yaşına qədər, məsələn, implant qoydurmaq mümkündür? Neçə yaşına qədər? Hə, sümükün hündürlüyü və eni ölçülür. Onun da əlbəttə ki, əlavə sümük əlavələri olur, bunlar hamısı olur. Amma əgər orqanizm buna, heç yaşı yoxdur ümumiyyətlə. Əgər bizə lazım olan sümük hündürlüyü varsa, sümüyün eni normaldırsa... Onda niyə protez qoyurlar? Məsələn, yaşlı insanlar da götürüb implant eləyə bilərlər. Əslində, indi bu dəqiqə protez çox az saydadır protez qoyan həkimlər. Çünki artıq insanlar ayılıb, bilirlər ki, implant var. İmplant üstü protezlər var. Ha. Bəli, arxa hissədə əgər sümük sovrulması gedibsə, qoya bilmiriksə implantı. Sümüyün, dişin ön tərəfi, sümüyün ön hissəsi uzun olur və burada kanal olmur, sinir kanal. Ona görə istədiyimiz uzunluqda implantları yerləşdirə bilirik. İki implant, all on four deyən bir şey var. Dörd implant üzərinə bütün dişləri qoya bilirik. Elə isə reklamlardan sonra davam edəcəyik. Bəbəyimsən, canımsan, ürəyimsən, nə yaxşı ki varımsan, ay mənim ömrüm gün. Gözüm göz bəbəyimsən, canımsan, ürəyimsən, nə yaxşı ki varımsan, ay mənim ömrüm gün. Səbəbimsən, bir ömürlük mənimsən.
yaxşı ki varımsan, ay mənim ömrüm gün. Gözüm göz bəbəyimsən, canımsan, ürəyimsən. Nə yaxşı ki varımsan, ay mənim ömrüm gün. Gözüm göz bəbəyimsən, canımsan, ürəyimsən. Nə yaxşı ki varımsan, ay mənim ömrüm gün. Gözüm göz bəbəyimsən, canımsan, ürəyimsən. Nə yaxşı ki varımsan, ay mənim ömrüm gün. Teşekkürler Elvin. Çok teşekkür ederim. Çok sağ ol. Belediyede biraz mahnılar yaxşı düz de atma ritimdi. Biraz hindi mahnılarından var, oradan var, buradan var ama yaxşı mahnıdır. Teşekkür ederim. Çirəhli mahnıdır. İndiki zaman yayılır. Bəli, bəli. Trenddik. Düz sizin hoşunuz yarın. Hoşdan mı? Hoşdan mı? Saygı olsun. Trend sözler. Çünkü onu pulla da almaq olur. O şeyi ki pulla almaq olur. Ondan danışmağına dəyməz. Zaten pulu verib alacaqsan. O şeyden danış ki, onu hətta pulla belə almaq olmur. Məsələn, bizim sponsorlarımızı, baş sponsorumuz, heç bir pulla ala bilməzsən. Çünki orada elə gözəlliklər yaradırlar ki. Es Estetik Klinika, məhz burada, baxın, peşəkar dermatologlar, kosmetologlar, stomatologlar, hər biri öz işinin peşəkarları məhz burada yığılır. Burada indi mənim deməyimlə deyil, bunu yalnız görmək lazımdır. İndi çəkdiyimi sizə təqdim edirəm. Amma ora getmək, orada görmək və bu gözəlliyi, sağlam gözəlliyə çatmaq üçün Es Estetik Klinikaya getmək hər birinizə məsləhət görürəm. Belə ki, ünvanı demək istəyirəm getmək istəyənlər üçün Yasamal rayonu, Abbas Mirzə Şərifzadə 423. Bəs bu klinikaya getsəniz, həqiqətən də bütün o problemlərinizi çözmüş olacaqsınız. Allah Taala heç bir belə ağır problem yaşatmasın sizə. Yalnız estetik belə bir şeylər etmək istəyin ki, məhz burada sizin elə həmin ünvandır. Əlaqə nömrəni də demək istəyirəm 051-503-4141. Və burada sizi gözləyəcəklər və nə üçün gözləyəcəklər? Deyəcəklər ki, biz insanların hər birini gözəl görmək istəyirik və gözəl, sağlam görmək istəyirik. Və bu sağlamlığı da Es Estetik Klinika sizə təqdim edəcək. Təşəkkür edirəm Es Estetik Klinikaya. Və mən bu arada qeyd edeyim ki, bugün mənim saç düzümü, ondan sonra makyajımı, make-up məsələsini, bütün bunların hamısını xatirə rəhimli mənim üçün mənə yardımcı oldu. Təşəkkür edirəm ona. Xatirə, əzizim, təşəkkür edirəm. Məni bax belə gözəlləşdirdiyin üçün tamaşaçıların qarşısına səliqəli görünməyimə görə. Və Kama Beauty Lab'da çalışır xatirə. Nizami Hacıyev 9A və əlaqə nömrəsi 055-242-1091. Bəs Xatirə Nərmanovdadır. Xatirə xanım, təşəkkür edirəm əzizim. Yaxşı ki, varsınız. Çox sağ olun, minnətdaram sizə. Bax belə, və yəni proqramımızın axırına çox az qalıbdır deyilir. Mən hər şeydən bir toparlamaq istəyirəm. Bugün artıq bu mahnıları ifa edirsən. Toylarında var azından çoxundan. 20 ildir eləyə bilmədiyini axır ki, Nadir müəllim əlindən tutandan sonra bir qısa müddət ərzində artıq toparlandın və tamaşaçılar da səni artıq daha çox tanımağa başlayır. Repertuarında necə? Nəsə dəyişiklik eləmək, nəsə irəliləyişlər, nəsə bir şey görmək istəyirsən mi?
Yoxsa elə əvvəlki 20 ildə oxuduğun repertuar olacaq? Yox, əlbəttə ki, yeni mahnı. İndi ifa elədiyim də yeni mahnılar idi. Bəli, elə ona görə soruşdum. Nadir mənim də repertuarından bir mahnı hazırlayacağım inşallah. Yavaş-yavaş yeni mahnılarla. Əslində, mən 5-6 aydır başlamışam. Yəni, efir çıxmağı deyirəm. Bilirəm də, ona görə deyirəm. Bu yaxınlarda Nadir müəllimi yenə qonşu kanal deyirdik. İndi yenə qonşu kanallarda inşallah bir yer. Yəni çıxıq, yanmırıq inşallah. Və mən sizin hər birinizə təşəkkür edirəm və sağollaşmaq istəyirəm. Proqramımız sona çatır. İnşallah qismət olarsa gələn həftə bazar ertəsi sizinlə görüşmək ümidi ilə. Özünüzə yaxşı baxın.